Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Sizinlə PES Akademinin kurikulum təlimçisi Pəri Firud qızı. Bilirsiniz ki, ötən həftədən Naxçıvan müəllimlərə dəstək məqsədi ilə imtahan gününə qədər sınaqlar paylaşacağam və növbəti sınağımızla belə deyim, sizlərə bu günlərimi təqdim edəcəyəm. Əgər bu sizin üçün faydalıdırsa, həmkarlarınızla bölüşməyi unutmursunuz. Naxçıvan müəllimlərinə təbii ki, bu dəstək məqsədi ilə çəkilir, ödənişsiz şəkildədir. Bunu da siz həmkarlarınızla bölüşə bilərsiniz. Dərslər haqqında ətraflı məlumat almaq istəyirsinizsə müəllimlər 055 527 25 99 nömrəsinə yazıb ətraflı şəkildə məlumat əldə edə bilərsiniz. Eyni zamanda da bu tip videoların ardından gəlməsini istəyirsinizsə kanala abunə olmağını, rəy bölməsində fikirlərinizi yazmağı unutmursunuz müəllimlər. Gəlin vaxt itirmədən birinci sualımızla başlayaq. İlk sualımız taksonomiya ilə bağlı sualdır və bizdən nəyi tələb edir? Müəllim şagirdlərə yeni öyrənilən düsturu verir və həmin düsturu istifadə edərək bir neçə məsələləri həll etmələrini tapşırır. Bu tapşırıq hansı mərhələyə aiddir? Bilirsiniz ki, müəllimlər düstura əsasən şagird məsələsini həll etməsi anlamaq mərhələsinə əsaslanır. Əvvəlki qaydada biz bunu tətbiq etmək götürürdük, amma yeni qaydaya əsasən düstura əsasən şagirdin məsələ həll eləməsi, düstura əsasən məsələni yazması anlamaq mərhələsinə əsaslanır. Sualın cavabı B variantı olacaqdır. Anlamaq mərhələsi. Növbəti sualımıza keçid edək. Növbəti sualımızda bizdən nəyi tələb edir? Və müəllimlər, siz də videonu saxlayaraq cavabı özünüz üçün deyib, daha sonra isə videonu davam etdirib, mənim dediyimlə sizin dediyiniz üst-üstə düşürmü və yaxud əksidir, bunu yoxlaya bilərsiniz. Rəy bölməsində isə sonda neçə düz, neçə səhv olduğunu qeyd edin. İkinci sual. Müəllim şagirdlərə ekoloji problemlə bağlı yeni layihə və ya plan hazırlamağı istəyir. Bu tapşırıq hansı mərhələyə aiddir? Yenə də idarə taksonomiyasına aid olan bir sualı görürük müəllimlər və bu sualda biz demək olar ki, yeni layihə hazırlanması, yeni plan hazırlanması ön planda tutulur və bu da şagirdlərdə idarə taksonomiyasına əsasən yaratmaq mərhələsinə əsaslanır. Yəni yaratmaq mərhələsinə aiddir bu sual. Cavab olacaq Y variantı. Bilirik ki, müəllimlər idrak taksonomiyasının 6 mərhələsi var. Xatırlamaq, anlamaq, tətbiq etmək, təhlil eləmək, dəyərləndirmək və yaratmaq mərhələlərdir. Ən üst mərhələdə yaratmaq mərhələdir. Yeni layihə hazırlaması, plan hazırlamağı yaratmaq mərhələsinə əsaslanır. Növbəti sualımıza baxaq. Rəy ilə bağlı bir sualımız var. Baxaq. Müəllim şagirdlərin ESET tapşırığını yoxladıqdan sonra onlara rəy verir. Aşağıdakı rəylərdən hansı effektiv rəy hesab olunmur? Bilirik ki, müəllimlər, rəy konstruktiv olmalıdır, gələcəyə yönəlik olmalıdır, keçmişə yönəlik olmalı deyil, emosiyalara yönəlik olmalı deyil, eyni zamanda da idrak faillığına yönəlik olmalıdır. Baxaq birinciyə, A variantına. Essedə mövzunu düzgün açmısan və fikirlərini məntiqi ardıcıllıqla verilib. Nəticə hissəsi bir qədər genişləndirsən, yazın daha təsirli olar. Yəni, müəllim burada uşağa istiqamət verir. Yazını genişləndirsən, yazın daha təsirli olar. Bu, effektiv rəy hesab edilərmi? Bəli, edilər. Bizə lazım deyil. Bizə deyir, hansı effektiv deyil. Mövzunu başa düşdüyün görünür, nümunələr əlavə etsən, argumentlərin daha güclü olar. Yenə də burada istiqamət verdi müəllim. Effektiv rəy hesab edə bilərik. Tapşırığı yerinə yetirmirsən, amma yazında bəzi fikirlər aydın deyil. Onları daha sadə cümlələrlə ifadə etsən, oxucu üçün anlaşıqlı olar. Effektiv rəydir. Yazın çox zəifdir və demək olar ki, heç bir tələbə cavab vermir. Qalsın D variantına sonunda yenidən baxarıq. Y variantına baxaq. Mövzunu düzgün seçmirsən və əsas ideyanı ifadə etmirsən. Gələcəkdə abzasların quruluşuna daha çox diqqət yetirsən, yaxşı olar, effektiv rəydir. İndi D variantına təkrar olaraq qaydaq müəllimlər. Yazın çox zəifdir və demək olar ki, heç bir tələbə cavab vermir. Baxın, burada yazımda nələr zəifdir? Yəni, bunu daha spesifik şəkildə şagirdə çatdırmalı idi.
amma verməyibdir. Sadəcə olaraq deyir, yazın çox zəifdir. Amma yazımda nələr zəifdir? Heç bir tələbə cavab vermir. Hansı tələblər cavab verməli idi? Bunlara konkret şəkildə müəllim bildirməli idi. Effektiv olmayan rəy D variantıdır. Baxaq növbəti sualımıza. 3-cü sual bilirəm dediniz ki, rahat sual idi. 4-cü suala baxaq ona görə. Yenə də rəylə bağlı bir sual. 4-də nə deyir bizə? Müəllim şagirdin hazırladığı təqdimatı qiymətləndirərkən ona rəy bildirir. Aşağıdakı rəylərdən hansı effektiv rəy hesab edilmir? Təqdimat mövzuna aydın izah etmisən və fikirləri ardıcıl təqdim etmisən. Əgər nümunələrin sayını bir qədər artırsan, mövzu daha dolğun görünər. Effektiv rəydir. Mövzunu yaxşı mənimsədiyin hiss olunur və slaydlar çıxışını dəstəkləyir. Növbəti slaydlarda əsas fikirləri qısa ifadə etsən, auditoriya üçün daha anlaşıqlı olar. Effektiv rəydir. Təqdimatda əsas məqamları qeyd etməsən və fikirləri ümumilikdə aydındır. Çıxış zamanı danışıq sürəti bir qədər tənzimləsən, auditoriya səni daha rahat izləyə bilər. Yəni də burada müəllim istiqamət verir də şagirdlə bağlı. Effektiv rəydir. Təqdimatın mövzuya uyğundur və əsas ideyanı ifadə etmisən. Gələcəkdə nəticə hissəsini bir qədər genişləndirsən, təqdimatın daha təsirli olar. Yəni gələcəkdə nə etməlidir şagird? İstiqamət verir müəllim. Y variantına baxaq. Təqdimatda mövzunu izah etməyə çalışmısan və əsas məqamlar yer alırdı. Bununla belə təqdimatın ümumi səviyyəsi gözlənilən tələblərə cavab vermirdi. Yenə də burada nələr tələblərə cavab vermirdi? Daha spesifik şəkildə şagirdə çatdırılmalı idi, amma daha spesifik olmadığına görə effektiv rəy hesab edilmir. Cavab olacaq Y variantı. 5-ci suala baxaq. Şagird kəsik konusun sahə düsturunu istifadə edərək sinif otağındakı dibçəyin üzərini örtmək üçün nə qədər rəngli kağız işlənəcəyini müəyyənləşdirir. Verilmiş tapşırıq bilik və təfəkkürün hansı növünə, idraki sahənin hansı mərhələsinə aiddir? İlk sualımız elə bir növ deyək ki, bu tipə oxşardır taksonomiya baxımından. Bizə deyir sahə düsturundan istifadə edərək. Yəni ilk sualda da biz bunu gördük, 5-ci sualda da görürük bunu. Sahə düsturundan istifadə edərək deyirsə, taksonomiyaları anlamaq mərhələsini biz seçə bilərik cavablarda. Daha sonra biliyi istəyir. Bilik olaraq burada bir verilən situasiyada biz bir prosesin getdiyini, bir ardıcıllıq olduğunu görürük də rahat şəkildə. Prosedural bilik olacaqdır bilik olaraq. Daha sonra misal məsələ həll eləyəcək, kağızın işlənəcəyini, nə qədər rəngli kağız işlənəcəyini müəyyənləşdir. Bu da məntiqi təfəkkürə əsaslanır müəllimlər. A variantı konseptual məntiqi tətbiq etmək. Məsələn, biz burada sahə düsturundan istifadə edərək bu ifadəyə görə tətbiq etmək götürsək, yanlışa yol vermiş olacağıq. Çünki düsturdan istifadə edərək hər hansı bir məsələni yerinə yetirməyimiz anlamağa əsaslanır. Baxaq varianta. Daha sonra A variantı deyil, konseptual tənqid. Bizə təfəkkür olaraq məntiqi təfəkkür lazımdır. Məntiqi təfəkkür var, amma bilik burada yanlış verilir. Prosedural məntiqi anlama. Cavab olacaq Y variantı. Baxaq 6-cı sualımıza. Dərsin cari planlaşmasına aid olmayan fikri müəyyənləşməyin. Cari planlaşma müəllimlər gündəlik planlamaya aid olmayan fikri bizdən istəyir. Dərsin məqsədi aydın şəkildə anlaşılacaq formada müəyyənləşdirmək. Gündəlik planlamaya daxildir. Formativ qiymətləndirmə üsullarını müəyyənləşdirmək gündəlik planlamaya aiddir. Nəzərdə tutulan fəaliyyətləri dəyişmədən istifadə etmək yol verilməz haldır. Bu gündəlik planlamaya aid deyil. Dərs zamanı fəaliyyətləri müxtəlif öyrənmə tipinə sahib şagirdlər üçün uyğun təşkil etmək gündəlik planlamaya aiddir. Tapşırıqları dərsin təlim nəticələri və qiymətləndirmə meyarlarına uyğunlaşdırmaq gündəlik planlamaya daxildir. Və sualın cavabı C variantı. Növbəti sualımıza baxaq müəllimlər. Və bu tip suallar sizə maraqlıdırsa, kanala abunə olmağı, rəy bölməsində fikirlərinizi yazmağı unutmursunuz. Baxaq növbəti 7-ci sualımıza. Dərsin təlim nəticəsi formalaşdırılan zaman müəyyən vaxt müddətində nəzərə alınmalıdır deyəndə nəzərdə tutulur. Müəllimlər, burada smart texnikasından
söhbət gedir. Smart texnikasından söhbət gedir və vaxt müddəti deyəndə biz time frame nəzərdə tuturuq da və baxaq. Məqsədin hansı müddətdə əldə olunacağını düzgün müəyyənləşdirilməsi. Cavab C variantı olacaqdır. Amma gəlin digər variantlara baxaq. Məsələn, B variantı ilə başlayaq. Məqsəd dəqiq və aydın müəyyənləşdirilməlidir. Bu hansı hərfə aiddir? S hərfinə spesifik olmalıdır. Daha sonra mövcud resurslar nəzərə alınaraq tərtib olunsun. Real imkanları biz nəzərə almalıyıq. R hərfi ilə işarə olunur. Daha sonra şagirdin bilib-bacarıq səviyyəsinə uyğun olmalıdır. A hərfi ilə işarə olunur. Achievable-dan söhbət gedir burada. Yəni şagirdə təqdim olunan tapşırıq nə çox çətin olmalıdır, nə də çox asan olmalıdır da. Şagird bir balaca cəhd eləsə bunu əldə biləcək səviyyədə olmalıdır. Yəni şagirdin bilib-bacarıq səviyyəsinə uyğun olmalıdır. Daha sonra Y variantı. Nəzərdə tutulan bilib-bacarıqları qiymətləndirmək mümkün olsun. M hərfi ilə biz bunu işarə edə bilərik. M hərfi ilə işarə olunur. Bu da oldu bizim üçün smart texnikası. Vaxt müddəti deyəndə time frame nəzərdə tutulur və məqsədin hansı müddətdə əldə olunacağını düzgün müəyyənləşdirmək. C variantıdır. Növbəti sualımıza baxaq. Bir balaca ekranı balacalaşdırım. Tam görək. Cədvələ əsasən uyğunluğu müəyyən edin. Cədvələ əsasən uyğunluq deyir. Şərtə mütləq baxırıq. Doğrudan doğru, yanlışdan yanlış bizə lazımdır. Dərs zamanı yanlış davranışa qeyri-verbal reaksiya vermək məqsədə uyğundur. Bəli, uşağın səhv hərəkəti varsa biz ona qeyri-verbal reaksiya verə bilərik. Doğrudur. Sinifdə yaranan ən kiçik problemin həlli üçün belə sinif iclasları çağırılmalıdır. Yanlışdır. Prosedurlara əməl edildikdə şagird üçün müsbət, edilmədikdə mənfi nəticələr olur. Yanlışdır. Bu prosedur yox, müəllimlər, qayda ola bilər də. Qaydaya uşaq riayət edəndə onu müsbət, mənfi nələrsə gözləyir. Yazılı şəkildə ortaq dəyərlərin yaradılması konfliktləri daha effektiv həllinə kömək edir. Bu da doğrudur. İndi biz doğrudan 1-i götürürük, yanlışdan 3-ü götürürük. Sualın cavabı 1-3 olacaqdır. 1-3 hansı variantda verilib? A variantında. Sinifin idarə edilməsi ilə bağlı sualdır və sertifikasiya müəllimlərinə də bu mövzudan mütləq ki, sual düşür. Daha sonra növbəti 9-cu sualımıza baxaq və 9-cu sualda uyğunsuzluğu istəyir. Yəni doğrunun altından yanlış, yanlışın altından əksinə düzü tapacağıq. 1. Reaktiv yanaşma göstərən müəllim baş verənlərlə bağlı əvvəlcədən hazırlanmış bir planı yoxdur. Doğrudur. Buzqıran strategiyası şagirdləri bir-birini tanıması eyni zamanda müəllim-valideyn münasibətinə müsbət təsir edir. Burada diqqət yetirilməli bir məqam var müəllimlər. Baxın, buzqıran strategiyası şagirdləri bir-birini tanımasına xidmət edirmi? Bəli, edir. Amma müəllim-valideyn münasibətinə təsir etmir. Müəllim şagird münasibətinə təsir edə bilər. Şagird münasibətinə təsir edə bilər. Müəllim-valideyn münasibətinə təsir etmir. Bunu yanlış götürəcəyik. Buzqıran strategiyası yalnız canlı dərslərdə tətbiq etmək daha effektiv hesab edilir. Yanlışdır. Onlayn dərslərdə də tətbiq etmək effektivdir. Buzqıran strategiyası utancaqlığı aradan götürür. Doğrudur. İndi müəllimə, doğrunun altından bizə yanlış lazımdır. 2 götürürük. Yanlışın altından düz bizə lazımdır. 4-ü götürdük. 2 və 4 cavabımız olacaqdır. D variantı. Növbəti sualımıza baxaq. Növbəti sualımızda biz bullyingin növləri ilə bağlı sual görürük. Bullyingin növləri ilə bağlı uyğunluğu müəyyənləşdirin. Qeyri-verbal bullying, fiziki bullying, verbal bullying. Nitqində qüsuru olan şagirdin çantasına pəltək yazısı olan kağız qoyurlar. Yazı ilə uşağa bullying edirlərsə, bu verbal bullying hesab edilir. Şagird yoldaşı ilə arasında konflikt baş verdikdə reaksiyasını əşyaları sındırmaqla bildirir. Burada fiziki bullyingə aiddir. Məktəbin əşyalarına və yaxud digər yoldaşlarının hər hansı bir əşyalarını sındırmaqla reaksiya vermək fiziki bullyingə aiddir. Şagird lövhədə yoldaşının karikaturasını çəkərək, yəni şəklini çəkərək sinifdə gülüş obyekti çevirir. Şəklini çəkmək isə qeyri-verbal bullying hesab edilir. 1C, 2B, 3-də isə
A-nı uyğunlaşdırdıq. Variantlara baxaq. Variantlarda hansı ilə uyğunluq təşkil edir? 1C, 2B, 3A. Elə A variantı olacaqdır. Bu qədər müəllimlər sualımız. 10 sual hazırlamışdım. Naxçıvan müəllimlərinə dəstək məqsədi ilə 10 sual paylaşdım bu günlərim. İnşallah ki, bu sizə faydalı oldu. Fikirlərinizi rəy bölməsində yazmağı unutmursunuz və eyni zamanda bu sizə faydalıdırsa, kanala abunə olmağı unutmayın ki, növbəti həftələrdə də paylaşdığım sınaqlardan xəbərdar olasınız. Sağ olun, salamat qalın.